Balakən rayon polis şöbəsi əməkdaşlarının həyata keçirdikləri əməliyyat tədbiri nəticəsində narkotiklərin qanunsuz dövriyyəsi, satışı və kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Daxil olmuş əməliyyat məlumatı əsasında rayonun Tülü kənd sakini Elvin Abdulovun fərdi yaşayış evinə baxış keçirilib. Nəticədə evin həyət yanı sahəsindən 35 ədəd xüsusi qulluq göstərilməklə yetişdirilən çətənək bitkilər aşkar edilib. Polis əməkdaşları tərəfindən davam etdirilən tədbirlərlə Elvin Abdulovun əmsinə məxsus ancaq onun nəzarətində olan yardımcı tikilinin zirzəmisində xüsusi örtüklə izolə edilmiş, narkotik tərkibli bitkilərin yetişdirilməsi və emalı üçün nəzərdə tutulmuş istirik vermə cihazları, işıq sistemi və digər texniki ləvazimatlarla təchiz edilmiş xüsusi laboratoriyanın olduğu müəyyən edilib. Həmin laboratoriyadan, eləcə də yardımcı tikilidən və onun həyatyanı sayəsindən ümumilikdə 53 ədəd narkotik tərkibli bitkilər və kisələrdə 14 kilograma yaxın qurdulmuş marihuana qablaşdırılaraq götürülüb. Elvin Abdulov şübhəli şəxs qismində tutularaq götürülmüş maddi sübutlarla birlikdə istintaqa təqdim olunub. Saxlanılan şəxs ifadəsində uzun müddət narkotik istifadəçisi olduğunu və çətənək yollarını mart ayında becərərək xüsusi qulluq göstərdiyini bildirib. İstifadəçisiyəm, 10 il istifadə edirəm. Əkdim, yenə də təkrar özümə məxsus həyatiyan sayədə və əmmə məxsus öz nəzərətində olan həyatiyan sayədə zirzəmidə əkdim. Bir ay qalmışdı yığmağa, polis əməkdaşlar mənə yıxladılar. Faktla bağlı Balakən rayon polis şöbəsində cinayət məcəlləsinin müxtəlif maddələri ilə cinayət işi başlanılıb, əməliyyat istintaq tədbirləri davam etdirilir.